Dünyada elə tikililər var ki, onların tikintisinə milyardlarla dollar pul xərclənib. Gəlin dünyanın ən bahalı 16 tikilisi ilə tanış olaq. Sonda isə Azərbaycanın ən bahalı tikililəri haqqında danışacağam. Maraqlıdır ki, dünyanın ən bahalı tikilisi dünya üzərində deyil, kosmosdadır. Düz eşitdiniz, dünyanın ən bahalı tikilisi məhz kosmosda yerləşən beynəlxalq kosmik stansiyadır. Onun inşasına və davamlı saxlanılmasına 150 milyard dollar pul xərclənib. Bu stansiya bir neçə ölkənin birgə layihəsi olaraq 1998-ci ildən fəaliyyətə başlayıb və hələ də fəaliyyətini davam etdirir. Səudiyyə Ərəbistanında Məkkədə yerləşən Əl-Haram məscidi təkcə İslam aləminin deyil, bütün dünyanın ən böyük və ən bahalı tikilisi hesab olunur. Tikintisi və yenidən qurma işlərinə təxminən 100 milyard dollardan çox vəsait xərcləndiyi bildirilir. Məscid hər il milyonlarla müsəlmanın ziyarət etdiyi müqəddəs məkandır. Əl-Haram məscidinin sahəsi təxminən 400 min kvadrat metrdir və bu sahə eyni anda 4 milyona yaxın insanı qəbul edə bilir. Səudiyyə Ərəbistanının Məkkə şəhərində yerləşən Əbrəc Əl-Beyt dünyanın ən yüksək və ən böyük saat qülləsidir. Onun tikintisinə 16 milyard dollar sərf olunub. Bu kompleks həm də otel, ticarət mərkəzi və digər obyektlərdən ibarətdir. Hər il milyonlarla zəvvar buraya gəlir və bu nəhəng kompleks onların rahatlığı üçün xidmət edir. Sinqapurun ən məşhur və simvolik binalarından biri olan Marina Bay Sands kompleksinin inşasına 5,7 milyard dollar xərclənib. 3 nəhəng qüllənin üzərində yerləşən hovuz isə bütün dünyada məşhurdur. Burada lüks otellər, kazinolar, restoranlar və konferans zalları mövcuddur. Bu tikili həm də turistlər üçün böyük cazibə mərkəzidir. Başqa bir Sinqapur möcüzəsi olan Resorts World Sentosa əsl əyləncə şəhərciyidir. Onun dəyəri 5,4 milyard dollar təşkil edir. Burada dünyanın ən məşhur akvariumlarından biri, Universal Studios əyləncə parkı və lüks otellər mövcuddur. Hər il milyonlarla insan istirahət və əyləncə məqsədi ilə bura axışır. Dünyaca məşhur Apple şirkətinin Kaliforniyada yerləşən baş qərargahı Apple Park adlanır. Onun inşasına 5 milyard dollar xərclənib. Bina dairəvi forması və müasir texnologiyalarla təchiz olunması ilə seçilir. Apple Park həm də ekoloji cəhətdən təmiz və enerjiyə qənaət edən materiallarla inşa edilib. Amerikanın əyləncə paytaxtı Las Vegasda yerləşən Kosmopolitan Otel və Kazino kompleksi 4,4 milyard dollara başa gəlib. Bura şəhərin ən dəbdəbəli otellərindən biridir və 3000-dən çox otağa malikdir. Bundan əlavə restoranlar, barlar və gecə klubları ilə Las Vegasın ən populyar məkanlarından birinə çevrilib. New Yorkda yerləşən Dünya Ticarət Mərkəzi Amerika Birləşmiş Ştatlarının ən hündür binasıdır. Bu nəhəng göydələn 4,4 milyard dollara inşa olunub. 2001-ci il 11 sentyabr hücumlarında dağıdılmış əkiz qüllələrin yerində inşa edilən bu bina Amerikanın güc və iradə simvoludur. Bina həm ofislər, həm də müşahidə göyərtəsi kimi istifadə edilir. Əbu-Dabidə yerləşən Emirates Palace dünyanın ən bahalı və lüks otellərindən biridir. Onun inşasına 3,9 milyard dollar xərclənib. Otel qızıl, mərmər və kristalla bəzədilib və hökumət qonaqları üçün nəzərdə tutulub. Burada ən sadə otaqların qiyməti belə minlərlə dollardır. Rumıniyanın paytaxtı Buxarestdə yerləşən parlament sarayı dünyada ən ağır və ən böyük inzibati binalardan biri sayılır. Tikintisinə 3 milyard dollar pul xərclənib. Bina mərmər və qızıl kimi bahalı materiallardan inşa olunub. Hal-hazırda Rumıniya parlamenti və müxtəlif dövlət qurumları üçün istifadə olunur. Dünyanın ən bahalı şəxsi malikanəsi olan Antalya Mumbayda yerləşir və Hindistanın ən varlı adamı Mukesh Ambaniyə məxsusdur. Bu malikanənin dəyəri 2 milyard dollar təşkil edir. 27 mərtəbəli binada şəxsi bağlar, idman zalları, kinoteatr və hətta helikopter meydançası var. Antalya qeyri-adi dizaynı ilə də məşhurdur. Böyük Britaniyanın paytaxtı Londonda yerləşən Shard göydələni Avropanın ən hündür binalarından biridir. Tikintisinə 1,9 milyard dollar sərf olunub. Bina həm ofis, həm də otel və restoran kimi fəaliyyət göstərir. Binanın yuxarı hissəsində Böyük Britaniyanın ən yüksək panorama platforması yerləşir.
Cənubi Koreyanın paytaxtı Seul şəhərində yerləşən Lotte World Tower göydələni Cənubi Koreyanın ən hündür, dünyanın isə 5-ci hündür binasıdır. Onun dəyəri 3,1 milyard dollar təşkil edir. 123 mərtəbəli binada otel, yaşayış yerləri, ofislər və ticarət mərkəzləri yerləşir. Çində, Makao bölgəsində inşa edilən Venetian Makao dünyanın ən böyük kazinolarından biridir və Venesiya şəhəri üslubunda tikilib. Tikintisinə 2,4 milyard dollar xərclənib. Burada lüks otellər, restoranlar və kazinolar var. Hər il milyonlarla turist Venetian Makao'nu ziyarət edir. Royal Adelaide Hospital dünyanın ən bahalı xəstəxanalarından biridir. Onun inşasına 2,3 milyard dollar sərf olunub. Xəstəxana ən müasir texnologiyalarla təchiz edilib və Avstraliyanın ən qabaqcıl tibb mərkəzlərindən biridir. İsveçrədə Alp dağlarında yerləşən Bergenstock Resort istirahət mərkəzi 1,5 milyard dollara başa gəlib. Bura dünyanın ən zəngin insanlarının istirahət etdiyi məkandır. İndi isə Azərbaycanın ən bahalı tikililərinə nəzər salaq. Bakıda yerləşən Alov Güllələri kompleksi Azərbaycanın ən bahalı tikilisidir. Onun dəyəri 350 milyon dollar təşkil edir. Kompleksdə otel, ofis və yaşayış binaları var. Güllələr 2012-ci ildən bəri şəhərin simvoluna çevrilib. Bakının ən məşhur memarlıq əsərlərindən biri olan Heydər Əliyev mərkəzi dünyanın tanınmış memarı Zaha Hadid tərəfindən dizayn edilib. Bu möhtəşəm tikilinin inşasına təxminən 250 milyon dollar xərclənib. Mərkəz həm müasir memarlıq üslubu, həm də unikal, axıcı forması ilə seçilir. İçərisində muzey, sərgi salonları və konferans zalları yerləşir. Heydər Əliyev mərkəzi təkcə Azərbaycanın deyil, dünyanın ən gözəl memarlıq nümunələrindən biri hesab olunur. Alov Güllələri və Heydər Əliyev mərkəzi 2007-2012-ci illər arasında inşa olunub və təxminən 5 il ərzində tamamlanıb. Dünyanın və Azərbaycanın ən bahalı tikililərindən danışdıq. Bəs gələcək üçün nələr planlaşdırılır? Məsələn, Elon Musk və Jeff Bezos kimi milyarderlər artıq kosmosda yaşayış üçün sərvət xərcləyirlər. Hətta Ayda və Marsda koloniyalar qurmaq ideyası da gələcəyin ən bahalı layihələrindən biri olacaq. Səudiyyə Ərəbistanında tikilən The Line adlı futuristik şəhər də gələcəyin bahalı layihələr arasındadır. Bu şəhər düz xətt boyunca uzanan, avtomobilsiz, ekoloji cəhətdən təmiz və süni intellektlə idarə olunan yaşayış kompleksi olacaq. The Line 170 km uzunluğunda iki böyük güzgü divar arasında yerləşəcək. İddialara görə burada 9 milyon insan yaşayacaq və hər yer, iş, məktəb, xəstəxana sadəcə 5 dəqiqəlik məsafədə olacaq. Layihənin dəyərinin isə 500 milyard dollardan çox olacağı ehtimal olunur. Bu ilin fevral ayında şəhərin tikintisinə start verilib və 2030-cu ilə qədər tamamlanması planlaşdırılır. Bəs siz dünyanın ən bahalı tikililəri və gələcək layihələr haqqında nə düşünürsünüz? Fikirlərinizi şərhlərdə bölüşün. Növbəti maraqlı məlumatları qaçırmamaq üçün kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Hələlik.